Aidiyyatlı dövlət qurumlarına 3 ildir yazdığımız ərizələrlə bağlı heç bir faktı, sübutu araşdıran yoxdur. 80 ildən çox yaşı olan 100-dən çox ağacımız kökündən çıxarılarak digər meyvə ağaclarımızın üstünə atılmışdır. Kanalımıza Tərtər rayon sakini Pərviz Həsənov müraciət edərək deyir ki, Tərtər rayonunda onlara məxsus heyətyanı sahələrində olan 100-dən çox ağaclar kökündən kəsilərək onların meyvə ağaclarının üzərinə atılıb və nəticədə onlara xeyli ziyan dəyib. Məsələ ilə bağlı Baş Prokurorluğa və aidiyyatı qurumlara müraciət etsə də, artıq 3 ildir məsələyə baxanın olmadığını deyir. Şikayətçi Tərtər rayon polisi Natiq Şirinovun isə bu qədər məhv edilən ağacları kolkos adlandırdığını, işə düzgün baxılmadığını və əlində video sübutlar olmasına baxmayaraq onlara köməklik edilmədiyini qeyd edir. Şikayətçi ölkə başçısı İlham Əliyev, vitse-prezident Mehriban Əliyevadan və Baş Prokuror Kamran Əliyevdən kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən işləyik. Prezident hörmətli Mehriban xanım, sizlərə video müraciət etməkdə səbəb aidiyyatlı dövlət qurumlarına 3 ildir yazdığımız ərizələrlə bağlı heç bir faktı, sübutu araşdıran yoxdur. Belə ki, 3 ildən bundan qabaq 2018-ci ildə Tərtər rayon Buruc kəndində yerləşən həyətyanı sahəmizə külli miqdarda ziyan dəymişdi. Yola heç bir aidiyyatı olmadığı halda 80 ildən çox yaşı olan 100-dən çox ağacımız kökündən çıxarılarak digər meyvə ağaclarımızın üstünə atılmışdır. Bu faktla bağlı aidiyyatı qurumlara müraciət etsək də, Tərtər polisi Natiq Şirinov bu qədər ağacı 30 ağac adlandırmışdır. Halbuki ekologiya 300-dən çox ağacımızın məhv edilməsi barəsində rəsmi məktublar ünvanlamışdır bizə. Belə ki, icra hakimiyyətinin isə Ramiz və Abbas deyilən şəxs bu qədər ağacı kölkos adlandırmışdı. Halbuki aidiyyatı dövlət qurumlarına dəfələrlə fakt və disklərlə sübut yetirdi ki, buyurun, baxın. Heç kim baxıb maraqlanmadı. Və bu ağaclarımızın daha sonra oğurğunu təşkil etdilər. Yəni, kimlərsə bunu 30 ağac, kimlərsə kölkos adlandırmışdı deyə ağacların oğurğunu təşkil etdilər. Biz hadisə yerində kənd bələdiyyəsinin başçısı oğlunu çəkdik. Gəldik, çəkdik. Ki, belə ki, o ağaclar doğranır, 6 dekabr 2018-ci ildə doğranır. Gəlib hadisə yerində onu çəkdik. Və daha sonra budur, çəkiliş buradadır. Yəni, sizə qısa olaraq anlatmağa çalışıram. Sadəcə bu qədər fakta baxan yoxdur. O da ki, gördüyünüz kənd bələdiyyəsinin başçısı oğludur. Sizin xəbəriniz var, bu ağaclar oğurubdur. Bu işdə. Yəni, bu qədər fakta baxan yoxdur. Hətta ki, diskin başına sizin və ulu öndərimizin ağacları qoruyaq, yaşılığı qoruyaq barəsində çıxışı olsa da belə. Və daha sonra bu çəkilişi aparandan sonra bu ağaçları bastırmaq istəyən konun çəkilişini apardıq. Aparmışam daha doğrusu. Yəni bu qədər fakta baxan yoxdur. Biz kimə müraciət edək? Haqq ədaləti qanunu harda axtaraq daha bilmirəm. Xahiş edirəm, aidiyyatı qurumlara tapşırıq verəsiniz. Bu işdə bizə köməklik göstərsinlər. 3 ildir ki də mən bu qədər fakt sübutla yerində gəlib maraqlanırsınızdır deyə həyətyanı sahəmə nə çəpər çəkmədim, nə də digər ağaclarımızın suvarılması üçün arx çəkmədim. Ki kimsə gəlib nə vaxtsa yəqin ki maraqlanar deyə. Hələ ki heç bir maraqlanan var, nə də ki bu işdən ciddi yanaşan var. Bu qədər faktı sübutu yetərincə də bu, demək olar ki bir dənə bu diskə baxış xronoloji ardıcılıqla bütün hadisələri bu diskdə öz əksini tapmışdır. Bu diski mən baş prokurorluğa da və digər aidiyyatı qurumlara da göndərmişəm. Nədənsə polis, təsir polis şöbəsində bu disk yoxa çıxır. İndi baxın, yoxa çıxsa da demək kopyası bizdə var. Xahiş edirik. Bizə köməklik göstərin. Əks halda hansı dövlətə, hansı dövlətdən hüquqi yardım istəyəcəyimizi bilmirəm. Xahiş edirəm, köməklik göstərin ki, bu hadisələrdə bizə yardımcı olun. Haqqımızı taftalanmasını 3 ildir bəsdir. Haqqımızın taftalandığı. Xahiş edirəm, köməklik göstərin.